Dünyada ilk dəfə ürək çatışmazlığı olan xəstəyə klapansız süni ürək transplantasiyası həyata keçirilib. Əməliyyat Amerika Birləşmiş Ştatının Texas Ürək İnstitutunda aparılıb. Transplantasiya edilən xəstə bu cihazla 8 gün sağ qalıb və sonra ürəyi nəql edilib. Yeni cihazdan müvəqqəti istifadə üçün Amerika Birləşmiş Ştatının Qida və Dərman Administrasiyasından icazə alınıb. Amerika Milli Sağlamlıq İnstitutu daha 4 xəstəyə klapansız süni ürək transplantasiyası aparılacağını və təxminən 100 min xəstənin bu cihazdan faydalanacağını bildirib. Qeyd edək ki, dünyada təxminən 26 milyon insan ürək çatışmazlığından əziyyət çəkir.